xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində növbəti dəfə təxribat törədi. Müdafiə Nazirliyindən Oxu24.com-a verilən məlumata görə, iyulun 26-sı saat 03:00 radələrindən başlayaraq, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərinə atıcı silahlar və qumbar atanlardan intensiv atəşə tutub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.